Rusiya Xarici İşlər Naziri başını tamamilə itirib. Sergey Lavrov İrəvanda Ararat Mirzoyanla keçirilən mətbuat konfransında qəribə və qalmaqallı sayıla biləcək açıqlamalar verib. O bildirib ki, Qarabağın Fəruh kəndindəki vəziyyət Rusiya sülh məramlılarının diqqət mərkəzindədir. Fəruhdakı vəziyyətə gəlincə bu Rusiya hərbçiləri üçün prioritet məsələdir və erməni dostlar bundan xəbərdardırlar. Artıq vəziyyətin sabitləşməsi baxımından müəyyən nəticələr var. Delimitasiya ilə bağlı əsaslı işlərin bir hissəsi kimi bu məsələlərə baxılacaq və həll olunacaq deyə Lavrov bildirib. Lakin Lavrovun bu açıqlaması olduqca təəccüblü və qarışıqdır. Belə görünür ki, erməni jurnalistin sualına cavab verən Lavrov ya Fəruhun harada yerləşdiyini unudub ya da Serbiyaya gedə bilmədiyi üçün aldığı ağır psixoloji zərbənin təsiri altındadır. Fəruh Azərbaycanın Qarabağ inzibati ərazisində yerləşən kiçik bir kənddir və ordumuzun nəzarəti altındadır. Rus sülh məramlıları hazırda o kəndə yerləşirlər. Bu kəndin delimitasiyaya sərhəd müəyyənləşməsindən aidiyyəti var. Bəlkə Kələntəriyan bu ərazini ermənilərin bölgəsi kimi bilir, yaxud da sərhədi oradan keçirmək niyyətindədir. Hər halda Lavrovun açıqlaması qəribə və məntiqsizdir.